Salam dəyərli izləyicilər, xoş gördük hamınızı. Bugün biz istiqlalçı deputat Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü İbrahim İbrahimli ilə Gəncə hadisələrinin qaranlıq tərəflərinə işıq tutmağa çalışacağıq. Bu hadisənin sual doğuran tərəfləri barəsində dünən İbrahim bəy maraqlı bir status yazıb. Söhbətimizi elə o situasiya ətrafında quracaq və sizin də bu müzakirələrin gedişində hər hansı bir sualınız olarsa, onları ünvanlaya bilərsiniz və bu məsələlərin daha geniş ictimaiyyət tərəfindən izlənməyi təmin etməkdən ötürü bu videonda paylaşa bilərsiniz. İbrahim bəy, xoş gördük sizi. Xoş gördük. İbrahim bəy, mən dünən sizin statusu oxudum. Statusda siz çox məntiqli, düşündürücü və ağırlı suallar qoymuşdunuz. Mən istəyərdim ki, o sualları yenidən səsləndirək və sizin cavablarınızı alaq. Deməli, İbrahim bəy, əzizləyicilər, Gəncədə baş verən bu hadisənin hadisədə hüquq mühafizə orqanlarının, konkret desək, dövlət təhlükəsizliyi orqanının susqunluğun tənqid edir və sual qoyur ki, necə ola bilir ki, əvvəlcədən məlum olan bir aksiyada hazırlıq görülməyib, hazırlıq görülübsə, necə hazırlıq görülüb ki, 100-200 nəfərlik insan iki polis zabitin gəlib həmin yerdə qətlə yetiriblər və qətlə yetirdikləri azmış kimi hadisə yerindən də qaçıb uzaqlaşa biliblər. İbrahim bəy, bu sualları ritorik suallar saya bilərik, yoxsa bu suallar hələ də siz tərəfdən də cavabını tapmayıb? Əvvəlcə icazənizlə mən dinləyicilərimizi və tamaşaçılarımızı salamlayıram. Belə ağır, çətin gündə, belə bir həssas məqamda mövzuya xüsusilə bu dərəcədə maraq göstərilməsi, mövzunun ciddi şəkildə müzakirə olunması cəmiyyət tərəfindən, sosial şəbəkələrdə, kütləvi informasiya vasitələrində ciddi müzakirələrin getməsi gerçəkdən də çox qiymətləndiriləsi bir iş sayılmalıdır. İkinci, mən Gəncədə rəhmətə gedən, qətlə getirilən polislərin ailə üzvlərinə başsağlığı verirəm, səbir diləyirəm və nəhayət bu prosesdə iştirak eləyən, birbaşa dolayısıyla iştirak eləyən daxili faktorları ciddi şəkildə müzakirə eləməyi tövsiyə edirəm. Yəni, biz məsələni ciddi şəkildə müzakirə eləməsək, onda məsələnin mahiyyətindən kənara varmış olacaq. Necə ki, hakimiyyət bugün məsələnin mahiyyətini bir tərəfə qoyub, nəticədən danışır, səbəbləri tamamilə bir qırağa qoyub, belə bir vəziyyətdə daha əlavə bir müəmmalar yaradır prosesin ətrafında və ona görə də bu prosesdən istifadə eləmək cəhdləri olan adamlar da təbii ki, yaranmış bu müəmmalı qaranlıq vəziyyətdən istifadə edib öz xeyirlərinə, maraqlarına uyğun şəkildə istifadə edəcəklər. Deməli, informasiyanı geniş, açıq şəkildə baş verən səbəbləri biz müzakirə eləməliyik. Əvvəla, Gəncədə baş verən bu hadisələrin 25 illik Azərbaycan hakimiyyətinin apardığı siyasətin məntiqi nəticəsidir. Yəni, bu hadisələr Azərbaycanın istənilən bölgəsində ola bilər. Əgər xatırlayırsınızsa, bundan əvvəl də çox-çox illər əvvəl Şəkidə belə bir hadisələr baş verdi. Ondan sonraki illərdə Qubada, Siyəzəndə, İsmailıda baş verdi. Və bu hadisələrin baş verməsinin əsas başlıca səbəbi hakimiyyətin apardığı siyasətin məntiqi nəticəsidir. Ki bu cür hadisələr ortaya çıxır. Təbii ki, Gəncədə baş verən hadisələr 3 gün Gəncədə baş verən hadisələrdən əvvəl anons edilir. Yəni, siz mitingi nəzərdə tutursunuz? Yəni, mitingdə polisim ben. Təbii, özdə nəzərə alın ki, ayın 10-unda
icra başçısı güllələnir, onun mühafizəsi güllələnir, Gəncədə gərgin bir əhval-ruhiyyə var. Bu müddət ərzində sosial şəbəkələr üzərindən canlı yayımlar vasitəsilə mitingin, Gəncədə keçiriləcək mitingin anonsu verilir və o mitingin anonsunda isə təxribatçı bir sual qoyulur, yəni bir tələb qoyulur ki, Gəncədə baş verən mitingin əsas məqsədi, məramı, tələbi Elmar Vəliyev ailəsinin Gəncədən çıxarılmasıdır. Təsəvvür edin, bu qədər açıq, aydın, danışılan, deyilən bir məsələyə hakimiyyət layiqət qalır. O hakimiyyət ki, o hakimiyyətin dövlət təhlükəsiz xidmətləri müxalifətin pastelini güdür belə, bu sahədə çox professionaldır. Müxalifətin addımlarını güdür, insanların addımlarını, biznesmenlərin addımlarını güdür. Onlardan pul qoparmaq üçün öz şəxsi maraqları baxımından siyasi qüvvələrin təqib olunması, onlara təzyiq, həbslər və s. və s. Bu cür dırnaq arası operativ işləyən Dövlət Təhlükəsiz Komitəsi bu ilə bağlı heç bir iş görmür. Və yaxud da... Görə bilməyiblər. Polis. İbrahim Bey. Burada ona görə də, bax burada belə bir sual çıxır ortalığa. Görə bilməyiblər, yoxsa görmək istəməyiblər. Bəli, bu çox düşündürücü bir sualdır. Birinci deməli, biz bu suala cavab verməliyik. Dövlət Təhlükəsizlik Komitəsinin və Hüquq Mühafizə Orqanlarının 25 ildəki dırnaqarası təcrübəsini nəzərə alsa, deməli, bunlar görmək istəməyiblər. Kifayət qədər qətillər, ölümlər və s. və s. Məsələn, təsəvvür edin ki, dövlət hüquq mühafizə orqanlarının tərkibində baş verən son dövrlərdə, son 10 illikdə baş verən hadisələr çox böyük cinayət hadisələr oldu. Daxili İşlər Nazirliyinin tərkibində Hacı Məmmədov olayı, Dövlət Təhlükəsizlik Komitəsinin tərkibində qara kəmər əməliyyatı, sonraki müddətdə Dövlət Təhlükəsizlik Komitəsinin 7-8 generalı üst-üstə həm hüquq Daxili İşlər Nazirliyində, həm də Dövlət Təhlükəsizlik Komitəsində təqribən bugün həbsxanada yatan, həbs olunan onlarla generallar olub. Deməli, bütün bu hadisələr Azərbaycanda ayrı-ayrı kriminal cəmiyyətlər tərəfindən, qruplar tərəfindən deyil, birbaşa hakimiyyətin hüquq mühafizə orqanları tərəfindən törədilibdir. Və bu nə deməkdir? Bu deməkdir ki, hakimiyyətin hüquq mühafizə orqanları kriminallaşır. Bütövlükdə hakimiyyət kriminallaşır. Bütövlükdə hakimiyyət qanunlarla idarə olunmur. Hakimiyyət qaydalarla idarə olunur. Mafiya qaydalarla idarə olunur. Bu cür razborkalar, bu cür hadisələr baş verir. Bax, bu baxımdan yanaşsaq, mən elə hesab edirəm ki, bu hadisələr qoyduğumuz o sual qaranlıqda açılmayıb. İkinci, hakimiyyətin özü bilərəkdən o sualları, məammanı biraz da artırır. Maraq nədir, İbrahim bəy, maraq nə ola bilər? Yəni, hakimiyyətin bir hədəfi nə ola bilər? Bax, istər bu aksiyanın təhlükəsizliyinin təmin edilməməsində, istər bu gərginliyin yaranmasında. Yəni, doğrudan mı hakimiyyət məmnundur belə ictimai gərginliyi yaranmasında? Və onlarda hardan əminlik var ki, bu nəzarət olunan xaos bir gün nəzarətdən çıxıb bunların özünü də kökdən silib süfrə bilməz. Birinci bir şeyi nəzərə almaq lazımdır. Hakimiyyət idarə olunmur. Bugünkü hakimiyyətin istər daxili, istər xarici siyasəti harda qırıla-qırıla prinsip üzərində qurulub. Deməli, inersiya ilə gedirlər, hərəkət edirlər. Bu harda qırılacaqsa, yəni Allaha təvəkkül, taleyin ümidinə buraxılmış bir idarəçilik. İkinci, hakimiyyət bilərəkdən özü mahiyyətdən uzaqlaşır. Bilərəkdən, məsələnin mahiyyətindən, hədəfdən yayındırmaq üçün, ictimai rəyi çaşdırmaq üçün bu cür manipulyasiyalar eləyir. Onda sual oluna bilər, səbəb nədir? Bəli, hakimiyyət qərbə göstərmək istəyir ki, 25 il müddətində hakimiyyət bundan istifadə edib qərbə qarşı şantajlarında, təzyiqlərində, Bu taktikadan istifadə edir. Ölkədə dini radikallar var.
ölkədə bir tərəfdən İran qüvvələri, İran meyilli qüvvələr, bir tərəfdən Rusiya meyilli qüvvələr. Biz bu iki qüvvənin arasında qalmışıq. Ona görə siz bizdən insan haqları, demokrasiyanı tələb eləməyin. Bizim görürsünüz, xalqımızın özü də demokrasiya hələ hazır deyil. Yeri gəlmişkən, Fətullah Eynullayevin yazdığı məqalədə elə əslində, o məqalədə təhlil eləmiş olsanız, bu məsələ vurğulanır ki, Azərbaycan cəmiyyəti elə indiki hakimiyyətin idarəçiliyinə hazırdır. Bundan artıq hazır deyil. Və qərbi bu məsələdə insan haqlarına, demokrasiya tələblərinin geri çəkməsində təzyiq edirlər. Heç təsadüfi deyil ki, İlham Əliyev Brüsseldə Avropa Birliyi ilə bağlı tərəfdaşlığın prioritetləri ilə bağlı sənəd imzalandı. Həmin sənəddə insan haqları ilə bağlı, həmin sənəddə demokratiya ilə bağlı müddalar yoxdur. Məsələn, onlar indiyə qədər elədiklərinə nail ola bildilər, istədiklərinə nail ola bildilər. Və siyasi qüvvələri əslində sıxışdırıb belə sıradan çıxarmaq, represiya məruz qoymaq, təqiblər, təzyiqlər, meydanı boşaltmaq, boşalmış meydana o bir ifadə var, yer boş qalmır heç zaman. Həmin meydanı təbii ki doldururlar, maraqlı qüvvələri doldurur. Təbii ki o meydana özləri bilərəkdən fikir verirsiniz, indi müxtəlif izahatlar, müxtəlif subutlar, faktlar ortalığa qoyurlar ki, Yeni Müsavat qəzeti araşdırmasında yazır ki, ora gələnlər vəhabilər olub. Başqa rayonlardan gətirilibdilər. Onlar deməli şiyələri faq qarşısında qoymaq üçün onların adlarından istifadə ediblər. Həzrət Əlinin xəncərini ona görə orada deməli kimsə göstərib və s. və s. Bütün bunlar ölkə daxilində hakimiyyətin apardığı deməli bu siyasəti örtbasdır eləmək, bu siyasətin mahiyyətini, məzmununu kölgə altına almaq istəyirlər. Təsəvvür edin, indi texnologlar, hakimiyyət texnologları nələrdən istifadə edirlər? Ölkənin bütövlükdə dünyanın heç bir ölkəsində belə bir şey baş verməyir. Ölkə bütövlükdə 3 gün qaranlığa qərq olunur. İstənilən ölkədə, dünyada ən geridə qalmış 3-cü dünya ölkələrində bu cür hadisələr baş vermir. Bu, çox böyük suallar ortalığa çıxartdı. İndi bu hadisəni gətirib bağlayırlar, Gəncədə baş verən hadisələrlə bağlı. Nə var, nə var ki, güya Azərbaycan hakimiyyəti iyunun, deməli, hərbi parad keçirdi iyun ayında, özünün hərbi qüvvələrini filanı nümayiş elətdirdi və xarici qüvvələr bunun qabağında, bunun müqabilində bu qısqanclıqdan doğan və yaxud da bunu gözü götürməyənlər bu cür təxribatlara əl atdılar. Bəyəm, xarici qüvvələr gəlib Azərbaycanda Mingəçevirdə su elektrik stansiyasını yandırdılar, onun elektrikin tamamilə bütün ölkədə keçməsinə səbəb oldularmı? Təbii ki, bunlar yönəldirlər ki, Azərbaycana qarşı kiber hücumlar da var. Bu kiber hücumluğa Ermənistan tərəfindən ola bilər, Rusiya tərəfindən ola bilər, nə bilim İran tərəfindən olar və s. və s. Azərbaycan elə bir böyük ölkə deyil ki, ona qarşı bu kiber hücumlar olsun. Əslində, kiber hücumlar, kiber müharibələr Rusiya-Amerika arasında gedir. İndi qayıdaq bu Gəncə məsələlərinə. Gerçəkdən, 3 gün əvvəl anonsu gedən bir hadisəyə Gəncədə nədən hazırlıqlı olmadılar? Nədən Gəncədə 200-150 adamın toplaşdığı meydana Əli Xəncərlilər qəfildən daxil olur və yaxud da Yeni Müsavatın yeni versiyası kimi, Real TV-nin versiyası kimi güya hovuzun başında Gəncə meydanında bir hovuz var, pantanlar hovuzu deyirlər, güya hovuzun başında oturan qadınlar boş qabatır və bu polislərimizi çaşqınlığa salır. Çarşablı qadınlar sumkalarından 9-a işləmiş 9-un yarısı qəfildən qabları çıxarıb atıblar, səs effekti yaradıblar ki, ya Allah! Nə qədər gülünc, nə qədər... Və bizim polisləri çaşdırıblar.
Hamısının başı qarışıb ora. Azərbaycan polisinin iki polkovnikini, zabitini, bir sıravisini, ikisini öldürüblər, zabiti öldürüblər, bir sıravini yararlayıblar. Və sonradan bütün polislər həmin hadisədə güya toplaşıblar ora. Bir qədər polisin içərisindən isə bu iki zabiti öldürən adam qaçır. Necə ola bilər ki, bu adamlar qaçıblar? Bir o qədər polisin əhatəsində olan adamların qaçması müəmma doğurur. Üstəgəl, hadisələrin gedişindən sonra bunların birini həbs eləyiblər və indi bugün məlum olur ki, ikincisi Kəmkirdə hərbi əməliyyat aparılan zaman öldürülür. Adama sual verərlər. Bir nəfər polis qatili əgər bu əməliyyat nəticəsində müqavimət göstərirsə və o çox əhəmiyyətli informatordursa və sən gerçəkdən də ölkə daxilində, ölkə xaricində dırnaq arası təxribatçıları axtarıb ortalığa çıxarmaq istəyirsənsə, onda bu adamı nədən öldürürsən? Niyə bu adamı sağ-salamat tutmursan? Niyə bu adamı yaralamırsan? Niyə bu adama ölümcül zərbə vurursan? Niyə bu adamın ayağından bütün əməliyyatlar bunlar çox adi bir şeylərdir. Bu tipli adamları həbs eləmək üçün ona ölümcül zərbə vurmurlar. Təsəvvür eləyin ki, indi nə olacaq, nə baş verəcək? Əsas informatoru sıradan çıxarıblar. Məlum olacaq, yadınıza gəlir sizin bir olay yadınıza, mən salam. Rəhmətli akademik Ziya Bünyadovun ölümü ilə bağlı. Qatillərdən biri sərhəddə keçən kəl güllələndi. Bəli. Baxın, görün, indiyə qədər baş verən hadisələrdə əslində bizim hüquq mühafizə orqanları bu məsələlərin mahiyyətini aşmaqdan maraqlı deyil. Əksinə, onlar biraz da mamiyə, biraz da qaranlığa salırlar ki, məsələnin mahiyyəti, məzmunu tam açılmasın. Mən o iddiada deyiləm ki, mən belə hesab eləyirəm ki, bu Gəncə hadisələrində kimin iştirak eləməsindən asılı olmayaraq, istəyər hakimiyyət daxili klanlar olsun, istər daxili təxribatçılar olsun, dini radikalizm olsun, xarici təxribatçılar və s. və s. Burada bütövlükdə məsuliyyət hakimiyyətinin üzərinə düşür. Çünki ortalıqda indi bizim qaldırdığımız xeyli cavabsız suallar var. Hələ də insanlar, hələ də bizlər o suallara cavablar tapa bilmirik. Və burada artıq insanlarda bu hadisələri müşahidə eləyənlərdə, vətəndaşlarımızda bu cavabsız suallar qaranlıq məqamlar doğurur. Məsələnin mahiyyəti, mahiyyətinə kölgə salırlar. İbrahim bəy, bir məsələyə də sizin münasibətinizi öyrənmək istəyirəm. Bu müxalifətsizlər aksiya keçirdəndə biz çox müşahidə eləmişik ki, Siyavuş Novruzov, Mübariz Qurbanlı, sonra onların digər funksionerləri belə böyük təşəxxüslə gəlib müxalifəti kənardan seyr edərdilər. Hətta o razılaşdırılmamış aksiyalarda polis zorakılıq edəndə onlar aksiyanın ətrafında oturub pivə içə-içə bu müxalifətin aksiyasının müşahidə edirdilər, oradan rişxənd dolu, kinayə dolu açıqlamalar da verirdilər. Bəs sizin münasibətiniz necədir? Gəncədə bu cür hadisə baş verdi və ondan sonra aksiya təyin olundu. Niyə görə biz o aksiya meydanında, onun ətrafında həmin bu müxalifətin aksiyaların, mitinglərin güdən yax funksionerlərin, deputatların görə bilmədik? Niyə onlar orada yox idilər? Bəlkə doğrudan da orada daha böyük bir ixtişaş ola bilərdi və xalqın qarşısına kimlər çıxmalı idi? Bu adamlar məsul şəxslərdir, dövlətin belə deyək, müxtəlif postların tuturlar və bunların doğrudan da xalqla aralarında bir uçurum yoxdursa, niyə onlar Gəncədə görünməmişdilər? Bu suala sizin cavabınızı eşitmək istərdim. Maraqlı sualdır. Əvvəl o sualdan başlayaq ki, Azərbaycanda, Azərbaycanın digər bölgələrində, rayonlarında, xüsusilə Bakının özündə icazəli, icazəsiz mitinglər zamanı mitinglərdən bir 10 gün əvvəl hüquq mühafizə orqanları, xüsusilə Daxili İşlər Nazirliyi fövqəladə şərait vəziyyətində, rejimində işləməyə başlayır. Bir, o mitingin təşkilatçılarını təqib eləyir. İki, o aktivlər,
təqibə, təzyiqə məruz qalır. Onlarla, yüzlərlə adamları Azərbaycan Xalq Cəbhəsinin indiyə qədər 120-dən artıq adamını bu proseslər nəticəsində həbs eləyib, inzibati qaydada 10 sutka, 15 sutka, 30 sutka həbslər veriblər. Və orada video kameralar yerləşdirirlər. Bəli, adamların şəkillərini çəkirlər. Adamların ailələrinə qədər o şəkillər vasitəsilə iştirak edənlərin ailələrini, bacısını, qohumunu, əqrabasını işdən çıxarırlar. Təqibə məruz qoyurlar. İndi ortalığa sual çıxır. Gəncədə miting anonsu verilir. Nədən siz fövqəladə rejim şəraitində fəaliyyətə başlamamısınız? Nədən Azərbaycanda siyasi hakimiyyətin, siyasi müxalifətin icazəli mitingində belə, təşkilatçıların ortada olduğu mitingdə belə siz o cür təzyiqlər, təqiblər göstərirsiniz, insanları qorxudursunuz, xof yaradırsınız, həbs edirsiniz. Amma Gəncədə baş verən bu hadisələrə siz onu önləmək üçün önləyici addımlar atmırsınız. İbrahim bəy, üzr istəyirəm, bir məsələni yadıma saldınız. Mən onu da xatırladım ki, siz deyəndə müxalifət hətta icazəli, yəni razılaşdırılmış aksiya keçirəndə bir gün, iki gün əvvəl heç bir ehtiyac, zərurət olmadan Daxili İşlər Nazirliyinin, Çevik Polisin generalları çıxıb insanları hədələyici bir bəyanatla çıxış edirlər ki, aksiyada qarşı durma olsa biz belə güc tətbiq eləyəcəyik, biz belə eləyəcəyik, helə eləyəcəyik. Amma bu aksiyadan əvvəl mənim diqqətimi çəkmədi ki, Daxili İşlər Nazirliyinin və ya Gəncə Polisinin hər hansı belə bir açıqlaması olsun. Siz rastlaşıbsınızsa, mümkünsə deyin. Əksinə nə baş verməli idi? Gəncədə 3 gün ondan qabaq icra başçısı, Azərbaycanın ikinci böyük şəhəri, icra başçısı güllələnib. Onun mühafizəsi güllələnib. Gəncə şəhəri gərginlik içərisindədir, narahatlıq içərisindədir, informasiya qıtlığı var. Belə vəziyyətdə hüquq mühafizə orqanları informasiya vermək əvəzinə, düzgün məlumat vermək əvəzinə və yaxud da Gəncədə belə deyək, fövqəladə iş rejiminə keçib həmin ehtiyat elədiyi, indi deyirlər ki, bunlar kriminallardır. Orada hərbi rejimə keçib o kriminalları nəzarətə götürmək olardı. Və bunların heç biri olmadı. Hətta heç bir deməli, məlumat vermədilər, bəyanat vermədilər, aydınlaşdırma aparmadılar, marifləndirmə işləri heç nə olmadı. Hamı sustu, sadəcə olaraq Elmar Vəliyevin ölümü ilə bağlı müxtəlif dövlət səviyyəsində, müxtəlif orqanlar, müxtəlif fikirlər səsləndirməyə başladı. Fikir verirsiniz, bunun özü də yeni bir gərginlik, yeni bir məamma yaratdı. Xatırlayırsınız, ilk dəfə reaksiya verən Əli Həsənov oldu, bunu məhşət səhnə, adi kriminal hadisə adlandırdı. Adi bir kriminal. Sonra, deməli, hüquq mühafizə orqanları, Daxili İşlər Naziri tamamilə fərqli bir mövqe nümayiş elətdirdi. Bunu dini radikalizmlə, buna dini don geydirməyə cəhd elədilər. Çox təəssüflər olsun ki, dövlət təhlükəsizlik xidməti bununla bağlı əsas məsuliyyət onun üzərində ola-ola, xarici təxribat deyirlərsə, daxili təxribat deyirlərsə, bunlar tamam suskun qaldılar və heç bir reaksiya, heç bir münasibət bildirmədilər. Və sizin suala gəlirik. Bəli, ya funksionerləri niyə orada görə bilmədiniz? Ondan da nə baş verə bilərdi? Əgər hüquq mühafizə orqanları ilə birlikdə ya funksionerləri də, fəalları da Gəncəyə izam eləmək olardı. Və əgər bu prosesin qarşısını almaq istəyirdisə, Gəncə yapçıları ilə, bəs siz axı Gəncənin gəncləri, yapçı gəncləri Gəncə meydanında, həmin o meydanda hansı şovlar çıxarırdılar, hansı karnavallar eləyirdilər. Bəli, insan kütləsindən Heydər Əliyevin görüntüsünü yaratmışdılar və bunu dünyaya nümayiş elətdirirdilər. Bəs hanı o gənclik? Hanı o sizin dediyiniz 700 min yapçı fəal? Heç olmasa onun içərisindən bir 50 min, heç olmasa bir 50 min də demirəm, 10 min, 10 min də demirəm, 5 min, 5 min də demirəm, 1000, 1000 də demirəm, 100 nəfər adam tapıb siz o prosesləri, o Gəncə əhalisində maarifçi işləri apara bilmədiniz. Və yaxud bugün deməli, müxtəlif yerlərdə ağzına sulu dovşan yerləşməyən, danışanda bir ironiya ilə danışan, müxalifətə ağzının suyunu, köpüyünü axıdanlar, müxalifətin mitingini güdənlər, müxalifətin mitingində say uğrunda dəridən qabıqdan çıxanlar Gəncənin mitingini, Gəncədə baş verən o tədbirə
izləyə bilmədilər. Çox doğrudur. Müxalifətin mitingin az qala bizim o kosmosdakı peykimizdən çəkib nümayiş elətdirirdilər. Amma Gəncədəki bu cür aksiyadan bir görüntü ortaya qoya bilmədi hakimiyyət. Bəli, 700 minlik yapısıdan hüquq mühafizə orqanlarını qoyaq bir tərəfə. 700 minlik yapısı vardı ortalıqda. Necə ola bilər ki, o yapısının fəallarından, Gəncə yapısılarının, o gənclərin ki, elə siz dediyiniz kimi tarixi bir karnavallar keçirmişlər, amma cəhd eləyə bilmir. Və burada bir məqamı nəzərinizə çatdırmaq istəyirdim ki, hakimiyyət daxilində klanlar arası mübarizə elə bir həddə çatıb ki... İbrahim bəy, cəza verin, elə mən bununla bağlı sizə bizim izləyicilərin sualı var, onu səsləndirim. Biz indi xeyləli insan izləyir, əziz izləyicilər, bizim mənim həm söhbətim, təkrar edirəm, Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü, istiqlalçı deputat İbrahim İbrahimlidir. Siz də bu yayımı paylaşa və müzakirələrdə iştirak edə bilərsiniz. İbrahim bəy, İlqar Zeynallı adlı izləyicimiz yazır ki, biraz belə qəribə üslubda yazıb ki, İbrahim bəyin hakimiyyət idarə olunmur sözləri ilə razı deyiləm. Yaxşı fikirləşsə, hakimiyyətin kim tərəfindən idarə olunduğunu görəcək. Gülüş işarəsi qoyub. Bu da məncə siz deyən o məsələyə, klanlar arası mübarizə məsələsinə işarə edir. Mümkünsə bu arada sizin fikirlərinizi alaq. Əslində, mən fikrimdə yenə qalıram ki, hakimiyyət idarə olunmur. Hakimiyyətdə piramida qurulubdur. Buna korrupsiya piramidası demək mümkündür. Buna rüşvət, buna mafiya piramidası da demək mümkündür. Bu piramidanın başında təbii ki, İlham Əliyevdir. İlham Əliyev nəzarət eləyə bilmir. Ölkəni idarə eləyə bilmirlər. Ona görə də bunların siyasəti, bugünkü siyasəti harada qırıla-qırıladır. Təsəvvür edin ki, böyük bir müşavirə keçirilir. Müşavirədə elektrikin keçməsinə məsul olan az enerjinin prezidentini qalxızır ayağa, sual verir, sonra da onun sualını kəsir. Heç bir aydınlaşdırma aparmır. Və bu hakimiyyət daxili qruplaşmalar obrazlı şəkildə ifadə eləmiş olsaq, ağız-ağıza yatan canavarlar kimidir. Onların regional mənsubiyyəti yoxdur, onların milli mənsubiyyəti yoxdur. Ümumiyyətlə, cinayətkarın, mafiya sisteminin milli, regional, siyasi, dini mənsubiyyətləri olmur. Bu adamların yalnız-yalnız maraqlar olur. Bu adamları dəyərlər maraqlandırmır. Azərbaycan hakimiyyəti Azərbaycanda dəyərlər sistemini oturtmaq, ictimai siyasi münasibətləri normal məzariyə yönəltmək, Azərbaycanda demokratik seçkilər keçirilmək marağında deyil. Əgər bunları eləmiş olsa, Azərbaycan dəyərlər sisteminin mövcud olduğu bir ölkəyə çevrilə bilər. Amma dəyərlər sistemi bu mafiyanın xarakteri ilə tamam daban-dabana ziddir. Hakimiyyət daxilində olan kalanların maraqları ilə, iqtisadi, siyasi, korporativ maraqları ilə daban-dabana ziddir. Bunları qanunlar yox, bunları dəyərlər yox, bunları qaydalar maraqlandırır. İbrahim bəy, o qrupları aydın təsnifatlandıra bilərikmi? Hansı hakimiyyət daxili, hansı qruplardan söhbət gedir? Yəni, əlbəttə ki, bu şərti bölgə olacaq, amma bir izləyicilərə aydınlıq üçün istərdim ki, bir təsnifatlandırarsınız, hansı klanlardan söhbət gedir? Təbii ki, bu biz o hakimiyyət daxili klanları bölsək şərti olaraq. Təbii. Onları müxtəlif qruplara bölə bilərik. Amma mən sizin diqqətinizə bir şey çatdırım ki, Heydər Əliyev hakimiyyətə gələrkən regional faktordan istifadə elədi. Bu regional faktor bir müddət hakimiyyətin qorunub saxlanmasında, möhkəmlənməsində rol oynadı. Ta ki, ölkədə özəlləşdirmə prosesi başladı. Mülkiyyətin bölünməsi, bəli. Bəli, özəlləşdirmə prosesində artıq kapital öz xarakteri ilə ortalığa girdi və bu mülkiyyətin özəlləşdirilməsində birinci mərhələ, ikinci mərhələ, yəni kiçik özəlləşdirmə, böyük özəlləşdirmə bu rüşvət səviyyəsində, məhşət səviyyəsində və artıq dövlət səviyyəsində keçən bir korrupsiya idi. Amma 2000-ci ildən sonra isə ölkədə o hakimiyyətin regional dayaqları artıq tamamilə sıradan çıxdı.
hakimiyyət regional dayanlara deyil, İlham Əliyevin, yəni hakimiyyətin atadan oğlu ötürülməsindən sonra, İlham Əliyevin hakimiyyətə gəlişindən sonra, neft kapitalının axınından sonra artıq yeni bir struktur yaranmağa başladı və bu kapital pozitivlərlə bərabər neqativlər də gətirdi. Və artıq korrupsiya, rüşvət məişət səviyyəsindən ilk dövrdə, birinci mərhələdə bu məişət səviyyəsində idi. İkinci mərhələdə bu özəlləşdirmə zamanı dövlət səviyyəsinə qalxmışdı. Nəhayət, üçüncü mərhələdə İlham Əliyevin dövründə isə bu dövlət səviyyəsinə qalxan korrupsiya sistemləşdirildi. Paket sistemi, faiz sistemi və s. və s. Belə bir vəziyyətdə artıq ortalığa o regional qrupları, yeni qruplar əvəz eləməyə başladı. Yəni, iqtisadi maraqları olan klanlar ortalığa çıxmağa başladı. Yəni, bizdə məmur kapitalizmi formalaşmağa başladı. Çünki 20-25 il hakimiyyətdə oturan məmur artıq oliqarxa çevrilməyə başladı. Və bir müddətdən sonra bu məmur kapitalizmi artıq oliqarxa çevrilməyə başladı və iri balıqlar yavaş-yavaş tədricən kiçik balıqları yeməyə başladı. Deməli, bu iqtisadi maraqlar darala-darala artıq bu klanlar arasında, klanlar bir-birlərinin ayaqlarını ayaqlamağa başladılar. Bir-birlərinin iqtisadi maraqlarına, bir-birlərinin iqtisadi zonalarına girməyə başladılar. Yazıca gəlir İlham Əliyev Azərbaycanı yeni bir idarəçilik sistemi gətirdi. Hər bir oliqarxa rayon təhkim edildi. Bax, elə məhz Yelmar Vəliyev də həmin o oliqarxlardan ki, ona təklif olunan ki, rayonlardan Gəncəbasar rayonu, xatırlayırsınız, Gəncəbasar rayonu əvvəl tamamilə başqa bir oliqarxa həvalə olunmuşdu. Həmin oliqarxı işdən çıxartdılar, indi o getdi Kənd Təsərrüfat Nazirliyində, xatırlayırsınız, mavin oldu sonra. Yəni, bu oliqarxlar... Söhbət, əzizləcər, söhbət Aslan Aslanovdan gedir. İbrahim bəy ona işarə elədi. Şəmkirin icra başçısı idi və o da çoxlu orada qansız əməllərə, zorakılıqlara, vəhşiliklərə imza atmışdı və çox təəssüf ki, onun da taliyi bədbəxtliklə yekunlaşdı. Onun da oğlun bir sıravi vətəndaş vurub namus məsələsinə görə həlak elədi. İndi təsəvvür eləyin, deməli, həmin Gəncəbasarın, bax, o birinci kiçik padişahı, ixtiyar sahibi. Bəli. Sonra onu əvəz elədilər ikinci bir ixtiyar sahibi ilə, böyük bir klanla, böyük bir klanın üzvü ilə, yəni Vəliyevlər klanının üzvü ilə əvəz elədilər. Nəhayət, indi üçüncü dəfə onu eyni zamanda yenə klanın, o klana yaxın olan, deyək ki, Gəncədə olan icra başçısına əvəz eləyiblər. Bütün bunlar onu göstərir ki, deməli, İlham Əliyev ölkəni demokratik ənənələrlə yox, İlham Əliyev ölkəni məhz regional klanlar arası paylaşıb oliqarxların təhkim eləməklə idarə eləməyə başlayırdı və neftdən pul gəlirdi, neftdən o puldan asıllıq yaradırdı. O insanlarda, ətraflarda və s. İndi neft pulları azaldığına görə, indi kütləvi ixtisarlar getdiyinə görə, işsizliyin sayı həddindən artıq çoxaldığına görə, insanların az yalavaz olduğu bir vəziyyətdə bu problemlər artıq qabarmağa başlayır. Xüsusilə ictimai-siyasi münasibətlərdə, xüsusilə sosial mahiyyətli ziddiyyətlər qabarmağa başlayır. Azərbaycan cəmiyyətində antagonist ziddiyyətlər mövcuddur. Oliqarxlar arasında, toplum arasında yox, toplum daxilində antagonist ziddiyyətlər yoxdur. Toplum daxilində Azərbaycan toplumu elə bir toplumdur ki, onlar daxilində həmrəyliyi yaratmaq, onlar daxilində münasibətləri tənzimləmək. Çünki son baş verən bir neçə hadisələrdə Azərbaycan xalqı sınaqdan çıxdı. Yadınıza gəlir, ilk dəfə hələ Heydər Əliyevin dövründə Azərbaycan səmasından Türk şahinləri uçurdu. Bəli. Xatırlayırsınız, Azərbaycanda Azərbaycanın bütün rayonlarından insanlar gəlir, sevinirdilər, göz yaşları axıdırdılar. Və yaxud da digər bu tipli hadisələr saymaq olar ki, Azərbaycan toplumu həmrəylik göstərdi. Yəni, Azərbaycan toplumu həmrəyliyə meyilli toplumdur. Ziddiyyətlərə meyilli toplum deyil. Ziddiyyətlərə meyilli toplum
hakimiyyətin yuxarı təqəbəsində formalaşdı. Oliqarxlar o klanlar arasında formalaşdı. O klanların bu hakimiyyətə, bu vətəndaşlara heç bir dəxli yoxdur. İndi deyirlər ki, məsələn, Naxçıvan klanı və yaxud da Ermənistan klanı və yaxud da Bakı-Şirvan klanı. Naxçıvan klanının, Ramiz Mehdiyevin Türkiyənin bazarlarında qul kimi işləyən, Türkiyənin limanlarında fəhləlik eləyən, aidi silahı Naxçıvanlıya nə dəxli var? 50 minə yaxın Naxçıvanlı Türkiyədə qeyri-normal şəraitdə yaşayır. Uşaqları heç bir təhsil almır, qasaq şəklində yaşayırlar. Və yaxud da deyək ki, hakimiyyətdə oturan oliqarx Ermənistanlının o əzab, əziyyət çəkən Ermənistanlıya nə dəxli var? Və yaxud da ki, hakimiyyət daxilində olan klan uzarlının uzarlıya nə dəxli var və yaxud da Şəkiliyə nə dəxli var? Bunlar və yaxud da bütün regionlardan təsəvvür edin ki, hakimiyyətdə təmsil olunur. Ola bilər bir regionda artıq bir regionda az var. Amma bunlar hamısı klana çevriblər. Bunlar hamısı o hakimiyyətin cinayətlərində iştirak ediblər və cinayət ortaqlarıdır. Bunlar üçün o klan şəkilinin Şəkiliyə heç bir dəxli yoxdur, yazıq Şəkiliyə. Və yaxud da klan Zaqatalanın heç bir Zaqatalya dəxli yoxdur. Deməli, bunlar xalqla, bu klanlar arasında dərin bir uçurum yaranır. Bax, belə normal ölkələrdə təsnifat belə bölünür. Deməli, 10% elit olur. Bura siyasi elita, hərbi elita, iqtisadi elita, biznes elitası da daxildir. 20% orta sinif olur, orta təbəqə olur. 10% və yaxud da 5% yoxsulluq həddində, 5% yoxsulluq həddində yaşayanlar, bir 5% də yoxsulluq həddindən aşağı olanlar. Bu struktur normal oturuşmuş bir sistem strukturudur. Amma Azərbaycanda necədir? Azərbaycanda orta sinifi tamamilə sıradan çıxartdılar. Yəni, orta sinif deyəndə orta sahibkardan söhbət gedir. Orta vətəndaşı özünü təmin edə biləcək və vergi verib vergi ödəyicisi ola bilən o sinif tamamilə sıradan çıxarılıbdır. Azərbaycanda iki üz-üzə dayanan aşağılar və yuxarılar var. Yuxarıların faizi deyək 5%, la bir qədər də götürsək 10%, aşağıların faizi isə 90%-dir. Həmişə normal cəmiyyətlərdə aşağılarla yuxarılar arasında bir ötürücü məsələn orta səbəb təbəq olur, bəli. Bəli, o yəni İbrahim bəy demək istəyirsiniz ki, Azərbaycanda kəskin təbəqələşmə var. Yəni hakimiyyətlə xalq arasında Azərbaycanda bu mafiya sisteminin yaranması o strukturu tamamilə sıradan çıxartdı. Kəskin təqəbələşmə var və üstə gəl bu sosial, siyasi təqəbələşmədir. Bunun özü bu təqəbələr artıq bir-birinə qarşı çox kəskin, qəzəblidir. Məsələn, Gəncədə baş verən hadisələrin mahiyyətində nəyin dayanmasından asılı olmayaraq ortada böyük kin var, böyük qəzəb var, böyük nifrət var. Bu kini, qəzəbi, nifrəti kim yaradıb? Hakimiyyət yaradıb. Hakimiyyət mafiya sistemini qoruyub saxlamaq üçün bu sistemi qorxu üzərində, xof üzərində qurub. Təqiblər, təziqlər, azad mətbuatı sıradan çıxartdılar. Azad söz deyənləri təqib eləməyə, təzik eləməyə başladılar, həbs eləməyə başladılar. Vətəndaş cəmiyyətini sıradan çıxartdılar. Azad mətbuatı sıradan çıxartdılar. Sivil siyasi müxalifəti zəiflətməyə cəhd elədilər. Onun fəaliyyət göstərməsinin siyasi şərtləri ağırlaşdırdılar, məhdudlaşdırdılar. Təbii ki, belə vəziyyətdə nə baş verir? Belə vəziyyətdə o təsir əks təsirə bərabərdir. Newtonun ki, o qanunu var, təbii ki, o mexanikada, fizikada işlənilir. Amma təbii bunu cəmiyyətə tətbiq eləsək, təsir əks təsirə bərabərdir. Kin, xov, qorxu üzərində qurulan rejim sonda bu qorxu, xov əks effekt verir. Kin və qəzəb yaradır. Yəni, qulla ağa arasında olan münasibətlərdə
Bu çox məşhur bir əsər var. Hakimiyyət və kütlə bununla bağlı o əsərin müəllifi həm də Nobel mükafatı alıb. Və o, bu deməli kütlə daxili prosesləri təhlil eləyibdir. Dönmə kütlə, xüsusilə onun izah elədiyi dönmə kütlə ki var, o dönmə kütlə artıq hakimiyyətə qarşı istənilən zaman, istənilən an deməli o nifrətin və qəzəbin hesabına çıxır. İndi Azərbaycanda nə yaranır? Bu cür kəskin qarşı durmalardan sonra kofu, qorxunu bir qədər də artırırlar, təzikləri bir qədər də artırırlar, təqibləri, həbsləri artırırlar, siyasi repressiyalar artır və beləliklə günlərin bir günü mənfi enerji toplumda, cəmiyyətdə mənfi enerji toplanır. O qapanan mənfi enerji necə ki bunların işıqları qapanmadan ki partladı, bütün 3 gün müddətində ölkə işıqsız qaldı. Günlərin bir günü də bu qısa qapanma toplum daxilində toplanan o mənfi enerji də baş verib sosial partlayış baş verəcək. Biz zaman zaman bu sosial partlayışı deyirik, amma axı ac qılınca sapar. Axı insan artıq insanların səbir kasası dolub daşıb. Bax, indi Azərbaycanda siyasi durumu obrazlı necə ifadə eləmək olar? Azərbaycanda istənilən bir hadisə səbir kasasının son damlası ola bilər. İstənilən bir hadisə, çünki səbir kasası dolu, çünki o mənfi enerji toplanıb, o qısa qapanmadan partlamalıdır. Və istənilən bir hadisə qılcım, alov yaratmaq üçün qılcıma çevrilə bilər. İstənilən bir hadisə səbir kasasını daşırmaq üçün son damla rolunu oynaya bilər. İndi vəziyyətdən çıxış yolu haliyyədə. Bu hakimiyyətlə vəziyyətdən çıxış yolu mümkün deyil. Nə qədər ki, bu hakimiyyət normal, demokratik seçkilər keçirilməyib. Nə qədər ki, bu xalqın siyasi iradəsinə söykənən hakimiyyət formalaşmayıb. Nə qədər ki, xalqın siyasi iradəsinə söykənən hakimiyyət qollarından parlament formalaşmayıb, ali icra orqanı formalaşmayıb, nə qədər ki, müstəqil hakimiyyətlər yaranmayıb, formalaşmayıb, nə qədər ki, vətəndaş cəmiyyəti formalaşmayıb, nə qədər ki, ölkədə siyasi pluralizm yaranmayıb, təbii ki, bu hadisələr davamlı şəkildə baş verəcək. Hakimiyyət bunun qarşısını aldıqca davamlı şəkildə baş verəcək. İndi mən bu son cari məsələlərlə bağlı təşkilərə keçmək istəyirəm. Azərbaycan hakimiyyəti, əgər gerçəkdən bu hadisələrində Azərbaycan hakimiyyətinin açılmasında maraqlıdırsa, istər burada hakimiyyət daxili qruplar iştirak eləsin. Çünki köhnə hadisələrin Qubadan, İsmaillidən, Füzulidən, Şəkidən üzü belə bu proseslərdə hakimiyyət daxili klanların rəvaz verməsi sübut olunub, ortalığa çıxır. Çünki belə bir mübarizədə bu cür vasitələrdən istifadə olunub. Əgər gerçəkdən bu hakimiyyət daxili mübarizənin, klanlar arası mübarizənin nəticəsidirsə və yaxud da xarici təxribatını və yaxud da dini radikalizmin bunun mahiyyətini aşmaq istəyirlərsə, ortalığa çıxarmaq istəyirlərsə, hökmən təcili həm necə ki, İndi o aydınlaşacaq, aydınlaşmayacaq mən deyə bilmərəm. Amma elektrikin sönməsi ilə bağlı ki, komissiya yaradıldı. O komissiya dövlət məmurlarını salmırlar. O komissiyanı yaradıblar. Həmin komissiyanın tərkibində kimlər iştirak edir? Birbaşa o prosesə məsul olan adamlar. Bəli. O prosesə məsul olan adamlar necə imkan verər ki? Özünü qurda tapşırıblar, belə deyək. Özünü qurda. İbrahim bəy. Şəkildə desək, özünü qurda tapşırıblar. İndiki vəziyyətdə mən elə hesab edirəm ki, axı ölkədə də bir normal parlament yoxdur ki, bir müstəqil deputat yoxdur ki, deyəsən deputat istintaq qrupu yaradılsın. Adətən Azərbaycan tarixində bu tipli hadisələr, dünyanın bütün ölkələrində bu tipli hadisələr, xüsusən Türkiyədə, digər ölkələrdə rast gəlmişik ki, belə vəziyyətlərdə deputat istintaq qrupu yaradır ki, heç kimdən asılı olmadan bu proseslərin gedişində, asılmasında iştirak eləsinlər. Amma bu ölkədə normal, müstəqil parlament yoxdur. Hamısı təyin olunan parlamentlərdir. Azad müstəqil deputat yoxdur. Bugün deputatların hamısı hakimiyyətin ruporu kimi çıxış eləyir. Hakimiyyətin texnolog kimi çıxış eləyir. Ona görə də bütün hallarda pis, yaxşı. Amma hər halda o komissiyanın yaranması, mən inanmıram ki,
elektrik enerjisi ilə bağlı komissiyanın yaranması nəyisə açıb ortalığa qoyacaq. Mən inanmıram ki, hətta bununla yaranan komissiya nəyisə açıb ortalığa qoyulacaq. Amma heçdəndirsə kösa yaxşıdır. Bir komissiyanın yaradılıb, araşdırılması, şəffaf aparılması, cəmaata bununla bağlı məlumatlar, informasiyalar verilməsi. Çünki cəmaat bu hadisədən çox narahatdır, çox gərgindir. İstər hakimiyyət daxilindəki məmurlar olsun, istər hakimiyyətdən qırağda olan adi sıradan vətəndaşlar olsun. Çox sağ olun İbrahim bəy, xeyli suallara, xeyli məsələlərə aydınlıq gətirdiniz, mövqeyiz göstərdiniz. Mən yayında iştirak edən izləyicilərə də minnətdarlığımı bildirirəm. İzlədiniz və burada səslənən məsələlər doğrudan da sizin ürəyinizlə səsləşirdisə, onda xahiş edirik bu yayımı da öz səhifənizdə paylaşın. Azərbaycanda indi hakim rejim bütün azad mətbuatı susturub, televiziyaları, qəzetləri və ona görə belə informasiyaların paylaşılmasında paylaşılmasına böyük ehtiyac var. İbrahim bəy, təşəkkür edirəm. Çox sağ olun. Mən də sizə təşəkkür edirəm. Sağ olun. Görüşmək üzrə.